Rəşid! Boşanma qərzəsinə də. Bu nə deməkdir? İndi hansı əxlaqsıza görə ailəni dağıdırsan? Hə, bəsdir, dada! Bezdirdin, e? Bax, sizə deyirəm. Mənim qapıma 1000 nəfər də gəlsə, mən bu qızı bu evə gəlin gətirməyəcəm. Nailə köhnə sevgilisinin yanında işə düzəlmişdi də. Pulu da oğlana görə götürüb bakıdan verib ona. Hamınız düzələcəksiniz. Mən siz daha xoşbəxt olacaqsınız. Ata Ocağı, 17 iyul, saat 22-də, Xəzərdə.